Zelenski ehtiyatda olan hərbiçiləri orduya çağırıb. Ukrayna böyük miqdarda və böyük ölçüdə səfərbərliyə gedir. Ukrayna prezidenti Volodimir Zelenski ehtiyatda olan hərbiçilərin orduya çağırılması haqqında fərman verib. Ukraynanın Rada telekanalı xəbər verir ki, Ukrayna lideri hazırda ümumi səfərbərliyə ehtiyac olmadığını deyib. Bu gün ümumi səfərbləyə ehtiyac yoxdur. Biz Ukrayna ordusunu və digər hərbi birləşmələri tez bir zamanda tamamlamalıyıq. Mən Ukrayna silahlı qüvvələrinin ali başkomandanı kimi xüsusi müddət ərzində ehtiyatda olan hərbiçilərin hərbi xidmətə çağırılması ilə bağlı fərman vermişəm. Zelenski bildirib. Zelenski həmçinin elan edib ki, ölkədə ehtiyatlı olan ərazi müdafiəçiləri üçün təlim düşərgələri təşkil olunacaq. Yaxın vaxtlarda ərazi müdafiəsi üzrə ehtiyatlı olan hərbiçilər üçün təlim düşərgələri təşkil ediləcək, Ukraynanın dövlət başçısı bildirib. Zelenski bu məsələdə həddindən artıq ulğun və təcrübəli davranışlar sərgiləyir. Bir gəncin, Ukrayna gəncinin və Aktyor keçmişi olan, biraz da hamının qeyri-ciddi baxdığı bir gənc, dünya müharibəsində dünyanın ən böyük güclərinin arasında layiqli rəqs eləyir. Oyunları oynamağa bacarır, xalqına güvənir, xalqına tez-tez müraciətlər edir, yəni ağırbaşlı davranır, yəni təcrübəli və təmkinli hərəkətlər eləyir, özünü Putinin yerinə qoymur. Yelsini yerinə qoymur, onu orta bunu burda cimcikləmir. Anlatabildimmi? Yəni Zelenski gerçəkdən də mən də düşünürəm ki, Ukrayna xalqı üçün, bir şans Azərbaycan xalqı üçün də böyük bir dostdur. Cavan olsa da